bizi xoş gördük. Bu dərsimiz bizim sadəcə 9-cu dərsimizdir, səhv etmirəmsə. Independence of Two Random Variables ekonometrikadan. Hələ ki, yenə deyirəm, giriş hissəsindəyik biz. Statistikadan və ehtimal nəzəriyyəsindən bəzi bilikləri öyrənirik. Bu seriyamız da davam edir. Independence of Two Random Variables nə deməkdir? İki təsadüfi dəyişənin, hər hansı fərq etməz, onların deməli müstəqilliyi, yəni bir-birindən asılı olmaması. Dərsə keçməmişdən qabaq, hər birinizdən xahişim odur ki, kanalımıza abunə olun. Yeni videoları tez izləmək üçün, tez əldə etmək üçün zıngırov düyməsinə basın ki, ondan bağlı sizə bildiriş gəlsin. Deməli, yenə də öyrəndiyimiz kitab Introduction to Econometrics, Christopher Daggert'in kitabıdır və buradan keçirik biz. Deməli, Independence of Two Random Variables. Ümumiyyətlə, biz keçmişdik ki, təsadüfi dəyişən nə deməkdir? Təsadüfi dəyişən hər hansı bir bizim bir müşahidəmizdir və bu müşahidədən aldığımız bizim qiymətlərimizdir. Məsələn, biz sabahki temperaturu, məsələn, biz onunla bağlı biz müşahidə edəcəksə, müşahidə etmək istəyirsə, ondan aldığımız qiymətlər çoxluğu var. Və ya məsələn deyək ki, biz bir sinifdə 25 nəfər şagirdi və bu 25 nəfər şagirdin ailə üzvlərinin sayını müşahidə ediksə, o da bir qiymətdir. Məsələn deyək ki, 3-dən nə bilim 10-a qədər qiymətlər alır məsələn bir diapazonda. Və ya ki, məsələn biz həmin sinifdə uşaqların valideynlərin yaşını biz hesablayırıqsa, yaşı ilə bağlı bir məlumat toplayırıqsa, data toplayırsa, bizim ehtimalımız nədir? Fikirləşirik ki, bizim uşaqların, valideynlərin yaşları hardan 30-dan olacaq, məsələn 70-ə qədər müəyyən bir yaş diapazonunda olacaq. O bizim nədir? Təsadüfi dəyişənimizdir. Çünki təsadüfən kimisə qaldırıb soruşacaq ki, ondan sənin valideyn neçə yaşdadır? Deyəcək ki, atam məsələn 49 yaşdadır, anam məsələn 46 yaşdadır və s. Bu bizim nədir? Təsadüfi dəyişəndir. İki təsadüfi dəyişənin bir-birindən asılı olmaması, yəni asılı olmayan təsadüfi dəyişənlər nə deməkdir? Bu asılı olmayan təsadüfi dəyişənlər elə dəyişənlərdir ki, onların deməli, birinin baş verməsi digərindən baş verməsindən asılı deyil. Məsələn, mən deyirəm ki, sabahki temperaturun deyək ki, məsələn, 20 ilə 40 dərəcə olması və ikinci bir hadisə kimi götürürəm, belə deyək, qarşıma çıxan şəxsin yaşının 45 olması, məsələn, ilk qarşıma çıxan şəxsin yaşının 45 olması. Deməli, bir-birindən tamamilə asılı olmayan dəyişənlərdir. Yəni, burada bir şərt yoxdur. Burada nə deyir? İki, two random variables, yəni iki təsadüfi dəyişən, x və y, yalnız o halda, deməli, nədir, bir-birinə asılı deyil ki, onlara tətbiq olunan funksiyalar, yəni onların deməli belə deyək, ehtimal sıxılı funksiyaların hasillərinin ehtimalı onların ayrıca funksiyalarının ehtimallarının hasilinə bərabər olsun. Məsələn, fx funksiyası və gx funksiyası üçün. Demək, gəlin bir qısa misal üzərindən baxaq. Independent and rule. Məsələn, belə bir şey götürək, deyək ki, məsələn, bu misalı mən internetdən götürmüşəm, Amerikada household size, belə deyək də, ailənin, məsələn, ailə üzvlərini, yəni ailənin böyüklüyü, məsələn, ailənin böyüklüyü. Bu da deyir ki, hər hansı bir təşkilatdır və təşkilat deyir ki, yəni, belə deyək, sorğu keçən təşkilat deyir ki, mən random olaraq ailə götürəcəm və o ailədən, məsələn, iki ailə götürəcəm, yəni adını qoyub independent and rule, yəni qayda belədir. Onların bir ailədə 3 nəfərin olmasın və bir ailədə 4, ikinci ailədə 4 nəfər olmasın ehtimalı nəyə bərabər? Bu özündə müəyyənləşdirir ki, bir ailədə bir nəfərin olması ehtimalı, məsələn, 0.126, 2, 0.134 və bu formada, yəni, ümumi bir ehtimal var, çünki onun əldə etdiyi datadan müəyyənləşdiyi ehtimal var. O ehtimaldan yola çıxaraq bir seçmə edir. Bu seçmədən nəticələrə gəlir. Burada iki ailə götürəcək. Buradan bu ailədə 3 nəfərin, o ailədə 4 nəfərin ehtimalını birlikdə nə qədər eləyir? Yəni, 2 ehtimal birlikdə nə edir? Burada nə olur? Orada onun artıq onun hasili olur. 3-ün, yəni
bir üçün ehtimalı, üç nəfər, bir ailə üç nəfərin olma ehtimalı və dörd nəfər olma ehtimalı nəyə bərabərdir? Yəni bu formada yazılır. Pi x1 bərabərdir 3, pi x2 bərabərdir 3. Çünki birinci ailə və ikinci ailə x-in gözləmləridir bunlar götürmüşük. Və nə edir? Bir, onları bir-birinə vururuq. Deməli 0-dan 116, vurursan 0-dan 114, birlikdə nə eləyəcək? 0-dan 10.000-də 224. Yəni biz burada deyirik ki, birinci ailənin ehtimalı var və ikinci ailənin ehtimalı var və hər iki ailənin ehtimalı ikisinin də iki ailə götürmüşü, fərqi yoxdur. Yəni random olaraq götürmüşü. Bu ailədə yəni telefonlara zəng edirik. Birinə, o birinə də zəng edirik. Yəni bir-birinə independently, yəni belə deyək də bir-birindən asılı olmadan zəng edirik və deyirik ki, bu ailədə ailədə 3 nəfərin olduğuna ehtimalı və bu ailədə 4 nəfərin olma ehtimalı ilə yola çıxırsa, onların ehtimalı bizə nə qədər? Deməli bizim zəngimizin ehtimalı nə olacaq? 0-dan 1000-də 10.000-də 224. Yəni bu nəyə bərabərdir? 2.24%-ə. Yəni biz 2 nəfərə zəng vursaq və 2 nəfər ailədə birində 3, birində 4 nəfər olma ehtimalı nə olacaq? 2.24. Yəni şey olmayan ehtimallar bir-birinin hasili var. Biz sonrakı dərslərimizdə biz aslı olan deməli ehtimallardan da bəzi məlumat verəcək. Hər halda bizim statistik kursumuz olacaq. Orada da məlumat verəcək. Orada artıq mən sizə izah edəcəm ki, yəni dependent, yəni asılı olan ehtimallar var. Yəni şərt ehtimallar var, şərtsiz ehtimallar var. Hasillər, toplamalar nə deməkdir? Onları mən sizə başlayacağam. Sadəcə burada bizə lazım olanlar bunlardır. Daha çox ekonometrikada lazım olan biliklər də qısa olaraq mən məlumat verim. Çünki biz giriş edəcəyik ekonometrikanın içində və belə problemlərlə rastlaşacağıq ki, ona görə bunlar bizə lazım olacaq. Yəni bu gözləmlər, bu belə deyək ki, ifadələr, bu terminlər, məsələn, aslı olmayan dəyişənlər nə deməkdir? 2 aslı olmayan dəyişənlər nə deməkdir? 2 aslı olan dəyişənlər nə deməkdir? Biraz irəli getsək, mən deyə bilərəm ki, 2 aslı olmayan dəyişənlər arasında kovariyasiya 0-a bərabər, korrelyasiya 0-a bərabər. Yəni onlar bir-birinə aslı deyil. 0 korrelyasiya var. Amma əgər korrelyasiya varsa, deməli onlar aslı dəyişənlərdir. Biri o birindən aslıdır. Daha çox biz aslı dəyişənlərinə danışacağıq. Çünki bizim əgər yadınızdadırsa, biz belə bir funksiya keçmişdik. Deməli y bərabərdir, y bərabərdir, b1 üstə gəlsin, b2, x, nə funksiyasıdır bu? Bizim regresiya funksiyamızdır. Buradakı x-imiz, yəni buradakı x-imiz, da belə, bu x-imiz nədir? Əsas dəyişəndir, bu isə nədir? Asıl dəyişəndir. Məsələn, bizim maaşımız nədir? Bizim expenditure, yəni xərcimiz. Xərcimiz maaşımızdan asılıdır. Xərcimizin dəyişikliyi müəyyən mənada maaşımızın asılıdır. Yəni tam olaraq asılı deyil. Yəni biz maaş almasaq da xərcləməliyik, istərsəniz borca girməliyik, nəsə bir şey etməliyik. Amma yenə də müəyyən qədər asılıdan, yəni hər şey bir-birinə 100% asılı deyil. Müəyyən qədər asılılığı var. Ekonometrikada bu asılılıqları öyrənir. Bu asılılıqları öyrənir və nəyinsə səbəbini öyrənməyə çalışır. Demək, davam edirik. Burada göstərdiyim kimi, yəni funksiyanı göstərir, yəni iki random variable arasındakı yəni əlaqəni göstərir və burada onun izahını da verib. Oxumaq istəsəniz kitabdan da oxuya bilərsiniz. Yəni special case odur ki, x və y-in, yəni x və y, yəni bizim təsadüfi dəyişənimiz varsa, asılı olmayan dəyişənimiz varsa, onların riyazi gözləməsi, onların ayrıca riyazi gözləmə, onların hasillərin riyazi gözləməsi onların riyazi gözləmələrinin hasilinə bərabərdir. Bu qısa dərsimizdə bunu izah etdik. Belə əziz dostlar, təşəkkür edirəm videomuzu izlədiyiniz üçün. Kanalımıza abunə olun, yeni videoları gözləyin. Biz mütəmadi olaraq bu videoları qoyacaq, bu seriyada olan və digər başqa seriyada olan videoları qoyacaq. Hər birinizə təşəkkür edirəm. Sağ olun.